Rusya Prezidenti Vladimir Putin deyib ki, Rusiya ilə Türkiyə arasındakı münasibətlər tam formatda bərpa olunur. O bunu mayın üstündə Soçidə Türkiyəli həmkarı Rəcəb Tayyip Erdoğanla görüşdə deyib. Qeyd edək ki, Türkiyənin 2015-ci ildə Suriya sərhədi yaxınlığında Rusiya təyyarəsini vurmasından sonra iki ölkə arasındakı münasibətlər kəskin pisləşmişdi və Moskva Türkiyəyə qarşı bir sıra sanksiyalar tətbiq eləmişdi. Erdoğan sonradan həmin insidentə görə üzr istədikdən sonra münasibətlər normallaşmağa başladı. Çox yaxşı ki, bizim işçi rejimdə görüşüb qarşılıqlı əlaqələrlə bağlı vacib məsələləri və beynəlxalq gündəmdə olan əsas məsələləri, o cümlədən də Suriya böhranı kimi kəskin məsələləri müzakirə eləmək imkanımız var. Və bu o deməkdir ki, iki ölkə arasındakı münasibətlər xüsusi xarakter alır və tam bərpa olunur. Öz növbəsində Rəcəb Tayyip Erdoğan qeyd edib ki, Moskva ilə Ankaranın atdıqları birgə addımlar yaxın şərtdəki vəziyyətə təsir eləyə bilir. Üzerimizde önemli sorumlulukların olduğu bir dönem yaşıyoruz. İnanıyorum ki Rusya ve Türkiye'nin burada atacağı adım bölgenin kaderini değiştirecektir. Qeyd edək ki, Erdoğan Soçiyə səfəri ərəfəsində Rusiyanı Türkiyəyə qarşı tətbiq elədiyi sanksiyaları tam aradan qaldırmağa çağırmışdı.